Avqustun 16-sında Zərdabi Mətbuat Mərkəzi İctimai Birliyi jurnalistika dəyərləri və demokratik cəmiyyət quruculuğu mövzusunda dəyirmi masa keçirib. Tədbir Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə reallaşdırdığı jurnalistikanın təbliği istiqamətində marifləndirici tədbirlərin keçirilməsi layihəsi çərçivəsində 4-cü sonuncu toplantı olub. Dəyirmi masanı giriş sözü ilə Zərdabi Mətbuat Mərkəzi İctimai Birliyinin Sədri Rəhim Hüseynzadə açaraq rəhbər olduğu layihənin məqsəd və vəzifələri barədə məlumat verib. O bildirib ki, layihə ali məktəblərin jurnalistika fakültələrinin magistr pilləsinə qəbulda tətbiq edilən qabiliyyət testi barədə tələbə gəncləri məlumatlandırmaq məramına söykənib. Mətbuat Şurasının idarə heyətinin üzvü, İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə çıxışında jurnalistikanın ixtisaslaşmasının vacibliyini əsaslandırıb. Layihənin əhəmiyyətinə bu baxımdan toxunan Vüqar Rəhimzadə bildirib ki, öz sahəsinin bilicisi olan gənclərin jurnalistikaya yiyələnmələrinə şərait yaradılması ümumən cəmiyyətin maraqlarından qaynaqlanan prosesdir. Mətbuat Şurası sədrinin müavini jurnalistlərin Həmkarlar İttifaqının sədri Müşfiq Ələsgərli jurnalistikanın ixtisaslaşmasının eyni zamanda bu sahədəki negativ meyillərin aradan qaldırılmasına kömək olduğunu diqqətə çatdırıb. Xalq Cəhfəsi qəzetinin baş redaktoru Elçin Mirzəbəyli bildirib ki, ali məktəblərin jurnalistika fakültələrinə qəbulda keçirilən qabiliyyət imtihanı mexanizminin bir qədər yüngülləşdirilməsinə ehtiyac var. Bu yolla jurnalistikaya daha çox gəncin axınına şərait yaratmaq mümkündür. Toplantıda digər çıxış edənlər mövzunun əhəmiyyətinə toxunaraq ümumən jurnalistikanın ictimai həyatdakı rolundan danışıblar. Jalə Bayramlı, Cəlil Rəcəbli, Səs TV.